10 noyabr bəyanatının bəndlərinə əməl edilməməsi ilə bağlı dəfələrlə Azərbaycan prezidenti də çıxışlar eləyib, amma bizi narahat eləyən, daha doğrusu maraqlandıran daha bir məqam var ki, noyabrın 22-sində Rusiya prezidenti Vladimir Putinin Ermənistana gedə biləcəyi ilə bağlı xəbərlər yayımlanıb və ötən gündə iki lider arasında telefon danışığı olub. Digər tərəfdən isə biz Ermənistanda etiraz aksiyalarının keçirildiyini görürük. Doğrudur, siz hesab edirsiniz ki, bu əslində hansısa bir qüvvələr tərəfindən təşviq edilir. Prezidentin, yəni Rusiya prezidentinin Ermənistana səfərinin əsas məqsədi nədir? Rusiya prezidentinin bu səfəri Argentinada bir latifundiyaçının, yəni bir mülkədarın yiyəsiz qalmış otlağına baş çəkməsindən əlaqədar görüm o otlaqda nə baş verir? Çobanlar niyə həddini aşıblar? Putin də Ermənistana ona görə gəlir ki, bu Paşinyanı son xəbərdarı elədir. Ya Paşinyan Moskvanın dediklerini sona dek icra etmeli. Bu heç de Putin'in isteğiyle bağlı değil. Ukrayna'da aparılan müharibə Rusiyanın geosiyasi, iqtisadi ve hərbi cəhətdən həddindən artıq zayıfladı. Bəli, Rusiya büyük dövlətdir. 10 iller boyu müharibə aparmaq iqtidarındadır. Lakin Rusiyanın ikinci cəbhə açılmasını Moskva razı değil. Qərb isə Ermənistanda Rusiya karşı geosiyasi baxımdan ikinci cəbhə açın. Jirar Sefilyan nə maliyyə, nə texniki, nə təşkilatı baxımdan belə bir aksiya keçirmək gücündə deyildi. Və bu aksiyalar davam edir. Ermənistanda narrativlər artıq dəyişib. Anti-Rusiya əhval ruhiyyəsi güclənir və Ermənistanın KTMT-dən, yəni MDB ölkələrinin kollektiv təhlükəsi müqavirət təşkilatının çıxması tələb olunur. Ermənistanın Rusiyadakı diaspora, erməni diaspora artıq siyasi fəaliyyətə başlayıb, aşkar siyasi fəaliyyətə, Ara Abramyan və digərləri artıq Paşinyanın qarşısında tələblər qoyurlar. Və belə bir situasiyada biz əgər düşünürüksə ki, Ermənistandakı anti-Rusiya meyillərinin bu güclənməsi Putini narahat etmir, edir. Vəziyyət o yerə çatıb ki, Sergey Lavrov, Rusiyanın Xarici İşlər Naziri Ermənistandakı səfirinə rəsmi şəkildə töhmət elan edib. Öz səlahiyyətlərinin öhdəsindən lazımınca gələ bilmədiyinə görə. Putinin səfəri ilk baxışdan KTMT ölkə liderlərinin zirvə toplantısıdır. Bu rəsmi belədir. Qeyri-rəsmi isə İki məsələ var. Birincisi, Putin Paşinyandan hesabat tələb edəcək. İkincisi, burada kökə və dəyənək taktikası olacaq. İkincisi isə Paşinyana əlavə olaraq təxminən 28 milyard dollarlıq yanacaq, enerji daşıyıcıları, ərzaq və texniki vasitələr vəd olunacaq. Eyni zamanda təxminən 1,6 milyard dollarlıq silah və hərbi texnikanın Ermənistana pulsuz verilməsindən söhbət gedir və bu da təxminən 2023-cü ilin sonlarına qədər həyata keçiriləcək müxtəlif adlar altında. Yəni bu hərbi texnika niyə veriləcək, nə üçün veriləcək bu hələ məlum deyil. Mən komplo teorilərinə getmək istəməzdim. Lakin Rusiya Ermənistanı əldən buraxmaq niyyətində deyil və əldən buraxmayacaq. Çevriliş də olsa, qiyam da olsa, hətta Paşinyanın fiziki cəhətdən ortadan götürülməsi məsələsində olsa, Ermənistanın maksimum dərəcədə Rusiyanın fəaliyyət arqıdır. Rusiyanın gücü var mı indi hazırki mərhələdə? Çünki biz müxtəlif ölkələrdən də gələn açıqlamalardan bunu başa düşürük ki, hazırda Ukraynada da sıxışdırılır Rusiya. Yox, əgər siz düşünürsünüz ki, Rusiya Ukraynada sıxışdırılır, yanılırsınız. Mən Xersonun azad olunması xəbərlərinə inanmağa tələsməzdim, bu bir. İkincisi də Rusiyanın həm iqtisadi, həm insan potensialı, həm hərbi qüdrəti dəfələrlə çoxdur. Rusiya ilə müharibə edən tarix göstərir ki, udmayıb hələ ki. Hələ Rusiyanın hər hansı bir müharibədə qalib gələn tarix boyu olmayıb. Döyüşdə udmaq olar, müharibədə mümkün deyil. Ukrayna məsələsində sıxışdırılan Rusiya bəli, çətinlik çəkir. Çünki bir çox komponentlər, texnoloji avadanlıqları ala bilmir. Lakin bu demək deyil ki, Rusiya zəifliyi və Rusiya Cənubi Qafqazda da zəifdir. Ermənistan kimi olmayan, öz kölgəsinin üstündən tullanmağa çalışan efemer bir dövlət Rusiya meydan oxuya bilər. Belə deyil. Yəni biz hətta Qərbin dəstəyinə güvənsə belə. Qərbin dəstəyi Əzrailin bala paylaması kimi bir şeydir. Qərbin dəstəyi göstərdi ki, Qərbin dəstəyinə hansı ölkə bel bağlayırsa, o ölkə viran qalıb. Hansı dövlət başçısı Qərbin dəstəyinə bel bağlayıbsa, ya devrilib, ya həbs olunub, ya güllələnib. Uzağa getmək, Saakashvili prezidenti var, Yanukovic prezidenti var, Poroshenko var, Qırğızistan var, Qazaxıstan var, Tacikistan var və s. və s. və s. İndi biz əsas oyunçunu kölgədə saxlamışıq və onu unuturuq. Əsas oyunçu Qərb deyil, Çindir.